Həkim əməliyyat qorxusunu azaltmaq üçün uşaqlara super qəhrəman personajlarının kostyumlarını geyindirir. Onları çiyninə alıb uçuraraq əməliyyat otağına aparır. Onun bu hərəkəti sosial şəbəkə səhifələrində izləyicilər tərəfindən maraqla qarşılanıb. Braziliya sakini qulaq burun boğaz həkimi Leandro Brandao sevimli super qəhrəman kostyumu geyinən uşaqları əməliyyat otağına uçuraraq və ya qaçaraq aparır. Onun fikrincə bu üsul uşaqlara əməliyyat otağına gülərüz, özgüvənli və qorxmadan girməyinə səbəb olur. Leandro qeyd edib ki, əməliyyatdan əvvəl uşaqları valideynlərindən ayırmaq onu həmişə narahat edirdi. Ona görə də həkim bu üsuldan istifadə edib. Sizcə necə ideyadır?